Qış ki gəlir hamı edir ahuzar, kəsdi tamam səbrimizi şaxta qar. Burada hər ev, burada hər ünvan donur, imdad edin şaxtada insan donur. Sanki damarlardan axan qan donur, qışda soyuqdan hamı qalmış bezar, dərdimizin çarəsini kim tapar? Burada tamam çatlamış hər bir kəmər, hay qoparıb çox yerə verdik xəbər, amma yenə olmadı zərrə səmər, göylərə bir ah kimi qalxır buxar, dərdimizin çarəsini kim tapar? Yoxdur yalan and içir vicdana, mənzilimiz buzxanadır buzxana, qızınmağa bürünmüşük yorğana, fayda nədir etmədəyik ahuzar, dərdimizin çarəsini kim tapar? Birgə gəlir şaxta soyuq dərd ələm, çarə gəzir burada hamı gözdə nəm, əydisə də qətlimizi qüssə qəm, nəğmə kimi hey oxuruq biz naçar, tilsimə düşmüş bu işi kim açar? İmdad edin şaxtada insan donur, burada hər ev, burada hər ünvan donur. Salam aleyküm. Bu nə həngamədir belə? Xeyirdir inşallah, upravdam qağa. Yəni nə xeyir? Əşi, çox getdim gəldim. Yalnız sənin də İsbalkomunda, istilik idarəsində əncam eləyən olmadı. İndi ağlıma fikir gəlib, qazanmaq istəyirəm. Yəni nə qazancı? Kooperativ hamamxana tikirəm. Sauna. Əşi, isti suda boş-boşuna axıb gedir 10-15 binanın suyu. Gördüm əncam eləyən yoxdur, ölürük soyuqdan. Mən də tikirəm də hamam. Qazanmaq nə də kişi? Ölkə dərbəyliydi be ya. Kooperativ ha. Bu isti su xalqın malıdır. Əşi, xalqın malıdırsa düzəltdir ver özünə də. Ölürlər soyuqdan ki. O mənim işim deyil. Turba binadan kənarda patlayır. Qazanmaq ha. Be, başına tep bunu. Ölkə dərəbəllidir beyəm. Bu işi belə qoymaq olmaz. Reis qağa, xeyirdir inşallah. Nə xeyr nə? Bu nə gəmi? Əşi, binanın isti suyu axıb gedir, mən də tikirəm sauna. Neynim, qazanmaq istəyirəm. Bu nə sözdür? Hər özünə bir qazanc yolu tapıb. Bizdən xəbərsiz. Mən heç nə bilmirəm. Bir gün günortaya kimi düzəlməlidir. Vesselam. Aramis, ay kişi, gözün aydın, otaqlar qızdı. Oxa. Ata, ata, gitmirsən? Yox balalarım, qazanmağa qoymadılar. Əmilər gəlib suyu düzəltdi.